Akşamınız xeyir olsun, tədbir iştirakçıları, akşamınız xeyir, dəyərli Türk aydınları. Turanın qurulması tarixi zərurətdir mövzusunda ikinci tədbirimiz başladı. Tədbirin məruzəçisi, birinci məruzəçimiz, çox hörmətli Xəqani müəllim İsmail, Tarixi Araşdırmalar Mərkəzinin rəhbəri Xəqani müəllim İsmail'i dinləyək. Akşamınız xeyir olsun, değerli soydaşlar, değerli Türk dünyasının sevdalıları. Ötem bizim konferansımızda da biz bu meselelerle bir başlangıç görüşmeler yaptık. Tabii ki bu da onun devamı sayılır ama bundan başka yeni katılımcılar olduğu için de bir hırdaca öten konferanstaki çıkışımızdan bir iki məqamı da demek ki hatırlatarak biz fikirlerimizi çatdırmaya çalışalım. Öncelikle bu Turan mövzusu neye göre gündeme gelir? Ümumilikdə Türk devletlerinin birliğinin zarurata çevrilmesi deməli, tələbi düşüncəsi nədən önə çıxır? Təbii ki, bunun bir tarixi səbəbləri var. Ötən programda da mən hatırlattığım kimi Türklər tarixən çox böyük coğrafiyalarda hökümdarlıqlar hakimiyyətlər, devletler yaratmaqlarına baxmayaraq ancaq bir-birleriyle yeterincə uzlaşmadıkları için, birliklerini yeterincə değerlendirmedikleri için zaman zaman müxtəlif devletlerin baskısına məruz kalmış ve təşkilənmişler bir çox yollarla. Bu, hələn Ərəb istilasından üzü bir yana götürəndə çox qüdrətli Türk xanlıqları, devletleri olduğu halda bunlar uzlaşmadıkları için Ərəb deməli ki istilaçılarına təkər təkər yenilmişler. Ve bununla da Türk dünyasının medeniyetinin soyqırma məruz qalması ve onun ümumilikdə belə deyək ki həm bütövlüyünün həmi onun erdeminin bir təsir altına düşmesi prosesi başlamıştır. Doğrudur. Ondan sonra da Türklerin çok güçlü devletleri olmuştur. Yani Türkler bir coğrafyada devletleri zayıfladıkları zaman ama başka coğrafyada yeniden en güçlü devletler kurmuşlar. Tabii ki bu Çarlık Rusyası'nın Türkistan'ı, Çarlık Rusyası'nın Qafqazları, sonra Türkistan'ı işgal eləməsi, Çarlık Rusyası'nın deməli indiki İran bölgəsindəki Türk hökmdarlığı, Türk hakimiyyəti ilə Osmanlı hakimiyyəti arasında bir nifrat salmaq və bunları ayıraraq bir-bir məğlub edərək bunların əldəki torpaqları ələ keçirmək kimi sonuclara gəlib çıxmışdır. Yəni biz tarixin tarixdə babalarımızın yanlışlıqlarına bir nəzər salsaq görürük ki bütün bunların yalnız bir səbəbi var. Biz uzlaşmamışıq. Mənəm-mənəmlik haradasa mənlik başqadır, mənəm-mənəmlik başqadır. Yəni bizim hökmdarların, bizim babalarımızın çox aşırı dərəcədə o mənəm-mənəmliyi sayəsində sonuçta biz məğlubiyyətə düçar olmuşuq və biz özümüzə arxa axtaran xalqa çevirmişik.
hal burada ki bizim Avrasya'da, Avrasya'nın onurgasını teşkil eden bir Türk halkı sonradan özüne büyük kardeş aktarmağa demeli ki güçler olmuştur. Ona göre de bugünkü günde bu Turan meselesinin yeniden gündeme gelmesi de Çarlık Rusyası'nın demeli, Çarlık Rusyası'ndan sonraki dönemde hem burada bizim Azerbaycan Cumhuriyeti'nin yaratılması, Orta Asya'da Türkistan Muhtariyeti'nin yaratılması, sonra bunların kanda boğulması, taşnakların Rusya hakimiyetinin Rusya ordularına, Bolşevik Rusyası ordularına katılarak hem burada 31 Mart soygunu ve ümumiyyətlə bu bölgədə Doğu Anadolu'dan Güney Azerbaycan'a, Qafqazlara, Kuzey Qafqaza ve Orta Asya'da bütün bu bölgələrdə Xəqani müəllim, bir dəqiqə özür istəyirəm. Dostlar, xahiş edirəm, mikrofonlarınızı bağlayın. Kənar səs gələndə mərzətin səsini dinləyə bilmirik. Həm internetin zəifliyi, həm objektiv problemlər, həm də burada özümüz özümüzə problem yaradırıq. Xahiş edirəm, mikrofonlarınızı bağlayın. Buyurun Xəqani müəllim. Demək odur ki, yəni mən özüm keçmişdən gəldim ki, biz bu hələ bu özü də bir çox qısa bir ekskursu təbii ki. Buradan biz görək ki, bizim babalarımız hansı səhvlərə yol verir və sonradan toparlanmaları üçün fürsət arayıblar. O cümlədən Çarlıq Rusiyası dağılandan sonra Bolşevik Rusiyası ki yarandı və o dönəmdə bir az hakimiyyət boşluğu və s. yaranan kimi dərhal biz burada milli hökumət bizdə yaranmaq üçün deməli ki adımlar atıldı və eyni zamanda bu Orta Asiyada da Türkistan Muxtariyyəti Kokand deməli xanlığı, Tarxi Kokand xanlığı ərazisində deməli Orta Asiya türklərinin ortaq cümhuriyyəti yaradıldı və sonra bu daşnakların da aktiv deməli fəaliyyətin nəticəsində Bolşevik ordusuna qoşularaq bunlar hamısı soyquma məruz qoldu və devrildi. Sonradan bizdə cümhuriyyət yaradıldı, Türk ordusu gəldi və Orta Asiyada isə başqa proseslər getdi. Ancaq bir qədər sonra yenə də orada da Ənvər Paşa istədi ki, bu Turan ideyasını yenidən toparlamaq üçün bir mücadilə girişdi. Cəval Paşa getdi onun yanına, orada görüşmək istədilər. Sonra onların hər ikisinə tuzaq quruldu. Bundan sonra isə hətta deməli, əski Rusiya sənədlərində yaşayan deməli, türklərin Bolşevik liderləri də o cümlədən bizdə Nərman Nərmanov, Orta Asiyada Turan Rıskılov, Tataristanda Sultan Qaliyev. Bunlar da hər birisi, bunlar da vətənpərvər idi, bunlar da hər birisi mahiyyəcə Türk idealını daşıyırdılar. Ancaq birisi burada farmasiya dəyişdi və iş metodları dəyişdi və s. Demək istəyirəm ki, bu mübarizələr davam etdi və bugünkü günümüzə, dönəmimizə gəldi, çıxdı. İndi bu dönəmdə də bilirsiniz ki, bir neçə güc mərkəzi tutaşıb, bir il ən güclüdür, ondan sonra bu Çin var, ondan sonra Rusiya var. Və bir də bunların arasında bir Türk devletlərinin birliyi, Türk xalqlarının birliyi formasında bir müvazinət təşkil edə biləcək bir güc mərkəzinə doğru mərkəz planlama getməlidir və bu məqsəd uğrunda addımlar atılır. Və Azərbaycanda Dağlıq Qarabağ misalında da bu deməli bu ideyanın bir qolu özünü göstərdi. Başqa sözlə
Burada indi bizim karşımızda duran mesele nedir? Devletin öz funksiyonları var. Bu Türk devletlerinin öz funksiyonları var. Bilim adamlarının öz funksiyonları var. Demek ki her bir siyasi hazırlık düşür devletin üzerine, devletlerimizin üzerine. Ama tutaq ki, ideoloji tərəfi düşür və ictimai, beynəlxalq miqyasda ictimai təbliğat tərəfi düşür. Alimlərin, ictimai xadimlərin, belə deyək, vətənpərvər kəsimin üzərinə düşür. Ona görə biz burada, yəni dövlətin, dövlətlərimizi uyarmalıyıq ki, onlar hansı mövqədə, hansı keyfiyyətlə çalışmalıdır. Yoxsa baxın, görün. Kağızda deyirlər ki, hə, Türk Birliği, Türk Devletler Birliği var. Mən keçən dəfə də xatırlattım, bir daha da xatırlayacağım. Türk PA var, Türk Parlament Assambleyası var. Onun nümayəndəsini mən burada axtardım, dedi parlamentdə oturur. Bir de başka bir yerde ofis var. Ona mən bu Azərbaycanın içində o təşkilata başvurub hər hansı bir layihəni heç olmasa onların tanış olmağı üçün təqdim eləyə bilmədim. O birisi tərəfdən Qazaxıstanda bir Türk akademiyası açılmışdır. Ancaq bu akademiyanın da nə bir fondu aktivdir, nə də ki, yəni bunun hansı məsələlərlə bağlı önümüzə çıxıb bizi arxasından aparmağını da biz gözləyirik. Amma ki, təkliflərimiz də veririk. Mən özüm Qazaxıstan səfirliyinə də müraciət elədim. Amma çox sevmişdi, insanlarımız çox sevmişdi ki, Türk Akademiyası açılıb Qazaxıstanda yerləşir, lap yaxşı. Ancaq günlərin bir günündə Qazaxıstan səfərliyindən buyurdular ki, bəs biz sizin araşdırmalarınıza görə ora göndərmək istəyərdik, amma bəs son vaxtları onların büdcəsi çox zəifləyib, neft aşağı düşür. Baxın görün, yəni bu cürə strateji bir akademiyanın yeni yaradılıb, bizim türk xalqlarının, türk aydınlarının, belə deyək ki, ideyalarının ora yönəlməsi üçün bu alimlər çalışırlar ki, bəs bu bir məcraya yönəlməlidir ki, bu fərdlərin qabiliyyəti, fərdlərin yenilikləri, fərdlərin təşəbbüsləri nə olsun? Belə ki, böyük bir belə axına çevrilərək bu ümumtürk nailiyyətinə çevrilsin. Və bu da dünyada türkün boynu göstərəcək. Çünki burada hər yöndə tədqiqatlar var, hər yöndə belə deyək ki, qabiliyyətli insanlarımızın yenilikləri var, hansı ki, bunlar dünya çapında yenilərə imza atan şəxslərdir. Burada tək həm türk mənafiindən çıxış edən məsələlər var, həm də dünya çapında haqqa, ədalətə, dünyanın idarə olunmasına, Vəsəl bir çox məsələlərə, elmi və haqq ədalət məsələlərinə türklərin köhfəsini göstərəcək bu bir həm sərgi olacaqdır, həm buna baxaraq dünya türkü yenidən tanıyacaqdır. Necə sihalarla yenidən tanıdı və o türkü yenidən dəyər verməyə başladı. Və burada da onun bilgisini ortalığa çıxaran bir, belə deyək ki, akademiya forması ümidləri doğrultmalıydı. Ancaq ki, biz təəssüf, təbii ki, biz ruhdan düşməli deyilik. Biz əvvəlcə problemləri göstəririk. Yəni, burada hökumətlərin keyfiyyəti məsələsi. Bizə, məsəl üçün, kağızda turan və yaxud da ki, şuarçı turan, belə bu cürə çağırışlarla amma mahiyyətcə biz dedik ki, dərsliklər, yeni tarixi bilgilər yoxdur. Tam Azərbaycanın başına gətirilmiş 31 Mart faciəsi fərz edilir. Bu, Orta Asiyada dərsliyə düşməlidir,
Türkiye'de de dersler düşünüldü. Veyahut da Türkiye'nin başına gelen Anadolu faciası. Anadolu'daki Türklerin soygırımı, toplu mezarlar vesaire vesaire. Yani şey, tek bunlar değil. Birlikte yani yeni dönemde tarihi araştırmalar açısından üzerine çıkan hareketler, bundan başka Türk alimlerinin tarihi meselelere objektif bakışı. Misal için bu dakika ben acil size müracaat edersem. Deysem ki Turan nedir? Gelin aktarak Wikipedia'da ve ensiklopedyalarda aktarak görev nedir? Birinci ne yazılır bilirsiniz mi? Turan Fars sözüdür. Bakın. Turan Fars sözüymüş. Demek biz Turan'ı yaratabilirsek öz yarattığımız Turan'a ad koyabilmiriz. Bunu Farslar koyur. Bu yanlışlık neden doğur? Çünkü akademik elmi, hüseyinde humanitar yani tarih elmi, bunlar siyasileşipler. Siyasileştikleri için bunların nezeryesine göre Azerbaycanlılar bura gelmedir. Türk halkları Aralık dənizi etrafına gelmedir. O cümleden de indiki Anadolu'ya gelmedir. Ve bizim yazılarımız şu ya eradan beriye gelir çıkır. Vesaire. Yani ki bizim burada göreceğimiz işler çoktur. Birincisi, tarihin yeniden yazılması. Tarihin yeniden yazılması. Sonra ortak Türkçe. Ortak Türkçe için Türk halklarının bütün sesler, dilindeki bütün sesleri ifade edeceğiz. Elifba forması. Yoksa mesela bizde vardı sağır nun derler. Ne? O yoktu. Bir dakika çağırılıp. İster Arap Fars, ister Arap yazılışı gelenler bizim dilimizin özelliği pozulur. Biraz Rus, biraz Fars kimi demeli, Fars dilinde gelen, o işgallarında gelen çoklu bizde problemler var. Yani biz önce özümüzü dərk eləməliyik ve özümüzü dərk eləyəndən sonra da biz bu istiqamətdə problemleri koyarak o problemlerin üzerinden Turan'ın tarihi zerrete çevrilmesini ehemmiyyətini biz hem özümüze ilk defa açıklamalıyız. Özümüze açıklamalıyız ki biz bu hedefi mənimsəyək. Ve Turan'ın heç kəsə karşı olmadığı, heç bir xalqa karşı olmadığı, yalnız Türklerin potensialını reallaşdırmaq baxımından, onun bütün organlarını bərpa eləmək baxımından ve yeni dünya düzənində dünyaya yeni töhfə verə biləcək yeni pozitif qüvvənin oluşturmasına imkan yaradılması baxımından zərri olduğunu biz bir neçə aspektdə əsaslandırmalıyıq və biz bunları əsaslandıraraq da başqa xalqlarla da dialoga girərək öncəliklə türklərin potensialını araştırarak bağımsız kaynaklardan Türklerin kimliğini, peygamberlerin hatta bile başka halklar kimi bilinen peygamberlerin de aslen Türk olduğu, büyük imperiyaların tecrübelerinin değil, hem ilk yazının Türklere ait olduğu vesaire için bütün meselelerde önce Türk'ü özüne tanıtmak ve bu Türk'ün belki bir araya gelerek öz bol kanadıyla öz deki organlarıyla bir araya gelerek bütövləşməsinin yalnız dünyada kamilliyə xidmət etməsi məqsəd taşıdığını dünyaya çatdırmalıyıq. O yüzden biz istəsəniz gələcək programlarımızda istərdim ki o programlarda biz media üzərindən aparaq.
Bu programlarımızda biz Türklerin yazılı kimliğinin hansı dönemlere gitmesi ve ümumiyyətlə Türklerin izinin bulunduğu coğrafyaların belirlenmesi, oradan bilinecek ki artık Amerika'ya kadar